Salam əziz izləyicilərim, necəsiniz? İnşallah ki, yaxşı olarsınız. Bugün sizlərə gözəl bir vlog çəkmək istədim. Anam gilə gedirik, yoldayıq, gecə gedirik sadəcə olaraq. Yəni, gündüz getmədik, gecə getməyə tərcih elədik. Gecə də yolda şəhərin gözəlliklərini sizlərlə çəkib paylaşmaq istədim. Bir gecə qaldıq, sabah günü qayıtdıq. Anam gildə də qısa bir vlog çəkdim. İstədim sizlərlə paylaşım. Ümid edirəm ki, videomu sevərsiniz, sevə-sevə izləyərsiniz. Hər birinizə minnətdarım. Dəstək olanlara, olmayanlara hər birinizə minnətdarım. Allah hər birinizi var eləsin. Kanalıma yeni gələn əziz izləyicilərim, Allah hər birinizdən razı olsun. Dəstəyiniz üçün hər birinizə təşəkkür edirəm. Minnətdarım hər birinizə. Çox sağ olun, var olun ki, siz bizə bu cürünə dəstək olursunuz. Və artıq anam gildəyik, gecə gəldik, tezdəndən durdum, qaçdım həyətə, həyətdəki çiçəkləri, gülləri çəkib sizlərə göstərmək istədim. Çox gözəl çiçəklərdir, yəni çox xoşuma gəlir mənim, istədim sizinlə də paylaşım bu gözəllikləri. Ümid edirəm, vlogumu sevərsiniz, sevə-sevə izləyərsiniz. Əvvəlcədən hər birinizə təşəkkür edirəm. Bunlar da anamın toyuğunun balalarıdır, yenə çıxırdılar, onlara dən verir, su verir, bəsləyir ki, yetərsinlər. Anam gil yeni-yeni həyat əkir, yəni ağaçları yeni əkir, bostanı yeni əkir, bu isə yeni əkdiklər çiyələkdir, ilk barın verib, bir ədəd çiyələk gətirib, bu isə onların toyuqları, cücələri, yəni ağaçları da yeni-yeni əkibdilər, yəni gözəl bostan salıbdılar, yeni-yeni ləklər əkibdilər, bu cürlə keşniş ləkləri, şivit ləkləri, çox gözəl sərqəsi ilə həqiqətən bostan əkibdilər. Səliqəli, çox gözəl. Yəni, ağaçları da bu cürlə indindir yekəlir hələ. İndindir bitir, təzə əkibdilər, yəni bu illəri. Yəni, yeni-yeni bağ salırlar hələ ki, burada. İnşallah ki, böyüyər. Burada gidib bir somovar qaynadaram. Gözəl bir bloklar çəkərəm sizlər üçün.
Bu da bizim uşaqlardır. O qədər binada qapalı qalıbdılar. Uşaq çölə çıxanda ancaq qaçmaq istəyir o yana, bu yana, o yana, bu yana. Yəni o qədər qaçdılar. Qapıya da atamgül kubik döktürüb zabor öldürəcəklər. Yəni qorxuram ki, yıxılarlar, qaçırlar, evdən çıxdılar, vəsü. Yəni bina evində qalırıq deyə biz həyat evi görəndə uşağı tutmaq olmur bir yerdə. Və anam bizim üçün yarpaq dolması bükür. Mən də anama kömək edirəm. Yarpaq dolması büktü və anamın əllərindən çıxan dolmalardakı çox dadlı və çox gözəldir. Allah bütün anaları qorusun. Ana ataları qorusun, yəni Rəbbim valideynlərimizi bizlərə çox verməsin. Mən də anama kömək edirəm. Tez-tez bükək dolmanı, yəni yeməyi çatdıra bilək. Yemək yeyib, biz bir stəkəndə çay içib çıxacaq evimizə. Və anam mənə hədiyə alıb, bayram hədiyəsi. Onu da sizlərə göstərəcəm. Ümid edirəm ki, hədiyəmi siz də sevərsiniz. Artıq dolmalar hazırdır. Qoyuram ocağın üzərinə pişsin. Bu cür nə qaynayır artıq dolmalar pişir. Ətri də ki, evi götürür. Çox gözəldir. Həqiqətən dolmanın ətri, ana əlindən çıxan yeməklərin dadı başqadır. İndi sözümə bir stəkən çay süzürəm. Çay içəm. Və bu da anamın mənə aldığı bayram hədiyəsidir. Mən çox sevdim, çox bəyəndim, çox ürəyimə yatdı həqiqətən bu hədiyə. Ümid edirəm, siz də bəyənərsiniz, bəyəndinizsə, rəy bölməsində yazarsınız mənə. Və artıq qayıdırıq evimizə. Sağ olun, bugünkü vlogumda bu qədər. Sağ olun, Allah əmanət olun.